Salam yeni də mən yenə də sizin Rəhman Sultanınız yenidən görüşünüzə gəlmişəm. Yarğın, Yarğının son bölümdə nələr oldu? Bildiniz kimi İlqa savcı ilə, Ceylin də savcılığa keçib. Artıq evləndikdən sonra, yəni ki, o yeni sezondan, yeni sezonun sonunda, yəni yeni sezonun əvvəlində artıq Aydanaş da hamilə oldu və Mərcan adlı bir uşaqları dünyaya gəlir. Və bu Mərcan adlı qız müəyyən müddət böyüdükdən sonra, hardasa 2 yaş yarımına çatdıqdan sonra plajda na oğurlanır və on, hər kəs onu ölü bildiyi halda çünki hər hansı bir geyimi dənizdən tapıldığı üçün hər kəs onu ölü bildiyi halda ana ürəyi deyir ki, yox ölməyib. Ən sonunda hətta artıq buna qatlanmaq zorunda qaldıqlarında müəyyən bir qabda nəsib ilə onun əşyalarını gətirlər və DNK-sı mərcanın DNK-sı ilə uyğun gəlir. Və aydınlaşır ki, və aydınlaşır ki, mərcan oğurlanıbdı və mərcan Baş, ə baş Parisin baş polis əməkdaşının onların dostunun sevgilisinin yaxını tərəfindən, sevgilisinin bacı tərəfindən uğurlanıb və aydınlaşır ki, niyə uğurlanıb? Həmin qadın artıq psixoloji durumu itib ə, Ceylinin advokat vəkil olduğu vaxtlarda apardığı bir iş nəticəsində övladı Ağat adlı qızı və övladı da faciəli şəkildə itib ağlını itirib. Ona görə eşidlikdəki bacısınından Ceylin uşağını ordada gəlib oğurlayıb, hətta bacısını qorxudub ki, əgər sən desən mən o uşağı öldürəcəyəm. Ona görə də bacı susmaq məcburiyyətində qalınıb və ən son halında onu tapırlar və tapdığı halda, tapdığı halda görün uşaq nə boyda psixoloğu Ə, travmalar yaşayıbdı. Tapdığı halda ə, yoxa çıxır. Araç maşın yoxa çıxır. Əslində qəzaya uğrayır. Qəzadan da uğradan bir milyonerim, bilməm, o qardaşı olur ya oğlu olur. Ə, əslində və ə, onun həbs cəzası olduğu o üçün yanəki yəni şərti həbsi cəzası olduğu üçün bu halda artıq e, cəza alacağına görə onu oteldə gezdirir, oteldə müalicə edir və ən sonunda ona bir paçka verib təşənnüllər və yeni pasportlar verib ki, xaricə gedə. Amma hiss edir ki, nəsə burada hələ iş kölgəlilikdir, o üzdən, yanəki yəni burada doğru düz iş yoxdur və ən sonunda ən son anında həmin qadını tuturlar, çünki məmuki onu məhkəmə qərarı ilə ruh əsaslı dispanserinə yerləşdirəcəklər. İndi fikrinizə gətirin, doğa nə qədər, nə qədər, o, daha doğrusu, mercan, sonradan doğo olan mercan nə qədər ana deyir artıq o qadına, unudub. Amma bircə unutmadığı Ceylinin kolyesi də hər dəfə o həyat ağacını çəkir və deyir ki, anamın kolyesidir. Amma ağlında artıq necə unuddurub onu, necə unutturmayıb, necə ona özünü ana kimi təqintirib bilmirəm. Çünki 2 yaş yarımında o uşağı oğurlayanda hələ anam, anam, annəmi istəyirəm, babamı istəyirəm deyə dey qalmışdı uşaq. İndi adaptasiya olacaq mı? dahanələr olacaqmım. Yekdə, yekdə can qoyurdu. Amma bir iş də var da. Yekdə təminanma olmaz. Bilmirəm, bu il işdə işte, əli var, bilmirsən, cəylinə tərəfdə. Ə yekdə olmasa o o əsərin, o yarqının ləzzəti olmazdı. Yarqının nəyi xoşduram? Hər tərəfə nəsə bir şey tapılır, və təziq altında, yəni ağlınıza gəlməz şeylər olur ən sonunda. İnşallah davamlı olar. Arxa sokaqlar qədər uzun ömrü olar yarqının. Çox sevirəm yarqını. Sizcə necə olacaq? Mərcan yenidən öz ailəsinə adaptasiya olacaq mı? Ailənin yoldaşının kara para işlərində əli olduğu aydınlaşacaq mı? Nələr-nələr baş verəcək? Mən əvvəllər elə bilirdim ki, ailənin o bu Cerlinin öyrəşdiyi qızı ilə yaşıd ola olan uşaq elə bilirdim ki, O, ölən baş savçısınındı. Amma ölən baş savçunun deyimiş, ailəninmiş. Görəsən həqiqətən ailənində ailə ilə əri barışdıqdan sonra ailənin ərindən olubmu o uşaq, ya ailə yadına gəlib bir fırıldaqçı ilə görüşürdü? Ya onun uşağıdır. Hələ tam olaraq bilinmir. Amma ailə, yəni ki ailəninlərinin baba deyir. Görəsən nələr olacaq? Çox maraqlıdır. Mərcan yenidən ceylinə ana deyə biləcəkmi? İlqəzə ata deyə biləcəkmi? Çox maraqlıdır, maraqla gözləyirəm. Sizlər nə fikirləşirsiniz bu barədə? Heç bilmirəm də analizlər eləyib, çünki belə bir nə olacaq. Ən əsası yekdadı, yekdanın işləri. Və orada ən şübhəli yenə də başsağçı, baş prokuror olan qadındır. Çünki qadın ə, hə, danışdı ki, qızını fəcəli surətdə itirmiş. Görək nələr olacaq. Həqiqətən fəcəli surətdə itirib, ya nələrini çütüklər demiş, o da peşindədir. Amma bir baxırsınız ki, Ceylinlə il İlqıza tərəfdə bir də baxırsınız ki, altdan-altdan onların necə deyim. <laughs> Tüklətim şifsini çəkmək istəyir. Görəsən nə olacaq? Ən əsası sizlər deyirəm, siz də Yarğı dizisini sevirsiniz. Mən mən bayılıram. <laughs> Yarğı təşkilat bayılıram.